Bəli, əziz izləyicilər, aldığımız son məlumatı sizin diqqətinizə çatdırmaq istəyirik. Belə ki, son məlumata görə əsirlikdən azad edilən hərbiçilərimiz Hüseyn Axundov və Akşin Bəbirov artıq xəstəxanaya yerləşdirilib müayinə üçün. Təbii ki, 8 aylıq əsirlikdən sonra onların müayinə olunması, tibbi müayinədən keçməsi zəruri idi və onlar xəstəxanaya yerləşdirilərək artıq tibbi müayinədən keçəcəklər və bundan sonra isə təxminən son məlumata görə 3 günlük tibbi müayinədən sonra isə onların ailəsi ilə görüşü təyin olunacaq, evlərində evə buraxılacaqlar. Təbii ki, biz onların evlərinə gəlməsini, ailələri ilə görüşməsini də anbaan izləyicilərimizin diqqətinə çatdıracaq. Hələlik isə bizim çatdıracaqlarımız bu qədər. Sağlıqla qalın.